Taksiyle bildi ki, uşağı anasından ayırıram. Dedim, ay kardeş, uşağın anası mənəm. Ya, ya, prosto uşağın qalabası biraz mirabotul. Ne qurban? Kismetlə neynirdir orada canım? Özünə bir dənə təzə padruqa tapıb, dünənlərim qəhrəmanlıq edib, uşağın üzü, şey, tip sırğası. O da mənim məhlə qızımın uşağıda, o da mənim kimi getdi, ikisini doğdu yarım. Deməli, ayrıldı. Qayıtdı dədəsinin evinə. Qayıtdı dədəsinin evinə, oğlan özünü astı, kəsti, təzdən getdi, birində doğdu. Yenə təzdən qayıtdı dədəsinin evinə. Bir de onun uşağı ilə bu padruqadır. Uşaq vaxtı, qız vaxtı mən padruqa idim, devamısın budur da. Bunlarla tanışdığı belə başlayıb. Qızın sırğası itib, bu tapıb. Bu, hə, ana qurba, yaxın otur da görsünlər səni. Hə, qızın sırğası itib, bu tapıb. Ondan sonra qızla başlayıb padruqalaşmağa. Nənəsi buna kompet, şokolad. Hə, indi onunla buna ayıra bilmirəm. Vay Allah, söz o, qismət oradan, dəniz buradan. Hələ bu Nigar var, mənim sinif yoldaşım. Ay bacı, oradan, 31 yaşı var, qız bir ağlaşma qurub. Ay Allah, elə bil ailini Sibirə aparam. Bir də gətirməyəcəm. Bu buradan ağlayır, oradan. Özü-özümə belə dedim ki, ben nə qədər vicdansız bir qadının bunları ayırıyorum. Özüm də xəstə, yaxusda güclən durmuşam, halım da yox. İki həsir Məhməd Nəsir. İçərimdə də vulkanlar gedir, özünüz bilirsiniz də, yəqin ki, mən əməliyyatda 4 ay normal insan bidində olmadım da, yəni indi-indi məndən çıxır o proseslər. Bu da bir yandan mənim başımı xarab edir, hormonlarımın pozulan vaxtı. Oo.